هادي علي مظهر الأجائب أجده أولى لك في النوائب نادي علي مظهر العجائب أجده أولى لك في النوائب علي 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 يا علي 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 يا علي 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 يا علي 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 soruş özünü tapmasan sözünden soruş elini elinin özünden soruş özünü tapmasan sözünden soruş eli bir bulağdı çağlayıp daşar bulağın saflığın gözünden soruş eli bir bulağdı çağlayıp daşar bulağın saflığın gözünden soruş Senası Kur'an'ın şivesindedir Bu Allah nurunun cilvesindedir Senası Kur'an'ın şivesindedir Adalet bir uca dağ misalıdır Ali o dağların zirvesindedir Adalet bir uca dağ misalıdır Ali o dağların zirvesindedir Ali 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 ya Ali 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 ya Ali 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 ya Ali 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 Allah mübarək eləsin, Allah xeyir versin, Allah bəyimizi xoşbəxt eləsin. Rafael can, təbrik eləyirik qardaş, xoşbəxt olasınız, qoşa qarıyasınız, oğullu, qızlı, çörəkli, ruzulu, dövlətli olasınız, imanlı olasınız, təqvalı olasınız. Allah Taala sizdən törənən övladları, gələcək nəsli, əhli beytin qapısında sabit qədəm eləsin.